Yaşad Fondunun təşəbbüsü İsrailin Azərbaycandakı səfirliyinin və Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana tibbi humanitar yardım məqsədi ilə oftalmologlardan ibarət nümayəndə heyəti gəlib. 8 nəfərlik həkim heyəti vətən müharibəsində yaralanmış qazilərimizin oftalmoloji, cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində ölkəmizdədir. We've been honored by being invited to this Republic of Azerbaijan by Yashat organization in order to treat the wounded soldiers in the Second Karabakh War. And we're trying to do our best to help the wounded soldiers to regain vision if possible. We will restore them a way to come back to life, even though if it's, you would say, only prosthesis, these cosmetic results, once you will see those results, they are very good, and we believe that we will be able to help those patients. I'm an oculoplastic surgeon, but I'm also a prosthesist, so I make ocular prosthesis. And that's the reason why I was called to come to Azerbaijan to help the soldiers here and fit as many prostheses as we can during our stay, which is only 8 days. And for me, it's very important to see them through this difficult time and help them to achieve just a normal looking situation, when they could address everybody, when they could feel as normal as possible, and they could have some confidence during their lives. So when I see them at the end and they look quite the same, two sides the same, and they're happy, that's my goal. Həkimlər gözündən zədə almış hərbiçilərimizin müayinəsini və əməliyyatlarını həyata keçirəcəklər. Artıq 2 gün ərzində İsrail həkimlər 123 qazini müayinə ediblər. Onlardan 5-i əməliyyat edilib, daha 20 nəfərin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Xatırladaq ki, Yaşad Fonduna müraciət etmək və fondun fəaliyyəti ilə tanış olmaq üçün yaşad.gov.az portalı istifadədədir.